Ha, sənin dədən gəlib. Dədənlə nə problemin var sənin? O boyda kişi Nursiyyətdən bura gətirsin. Kimin dədəsi gəlib, hə? Kimin dədəsi? Sən haranızı bilirsən ki, torpaq çeyirsən? Hə, ağza gəl hələ, dəsən. Mənim papam var, mənim dədəm var, mənim atam var, hə? Məni o keçən dəfə öyrəndim, hə? Mən keçən dəfə öyrəndim. Məni o, şey, uşaq evindən götürüblər, öyle. Məni deyir, şeydən yüklüblər, mən nədir onun adı? MP3 kasar. MP3 kasardan adam yüklüblər. Adam yüklüblər. O şeydən yüklüblər məni, YouTube-dan yüklüblər. YouTube yoxdur məndə. Hə, dəqiqləşdirdim onlara. Sən bizi dolayıb. Sözünü dolayıb. Fəlakət, qulaq as, eşidirsən. O kişi gəlib, burada torpaq məsələsidir. Aranızda nə bilim, nə problem olur. Kişinin torpağını mənimsəmirsən, gedib nə bilim, saxta. Hə, kişi deyirəm, mənim atam yoxdur, deyir o kişi gəlib. Hə, dədəmdir, nətən atam yoxdur. Deyirəm, yoxdur, deyir atandır. Mən sana deyirəm, atam yoxdur, deyirsən atandır. Fəlakət, tsunami kimdir? Tsunami, tsunami. Kimdir, tsunami, kimdir? Hə, sənin dədəndir, tsunami kişi. Hə, onda mənim eşidirsən, mənim atamdır, hə. Hə, ata deyir, ata bilirsən nədir? Ata, ata. Onda mən anladıqlar, hə, mən anladıqlar ki, sənin atan yoxdur. Görəyəm, mən...